Rəşənə xanım, varmı belə bir düşüncə ki, qadınlar analarımız, daha doğrusu analarımız qızlarımızı daha az sıxa bilərlər ki, qızlarımız öz evindən, atalarının yəni baskısından qaçmaq istəməsinlər? Yəni daha azadlıq verməlidirlər. Daha biraz daha azadlıq verməkdir bir qızlarımıza. Niyə də ailədə düşünürəm ki, düşüncə təfəkkür azadlığı önəmlidir. Azadlıq o demək deyil, sən ən qısa paltarı geyinəcəksən, onu da geyinə bilər. Valla, mənim elə qızım elə ürək istəyəni də geyinir, mən heç ümumiyyətlə qarışmıram onun yəni geyimlərinə filan, amma o öz çərçivəsini bilir də, həddini bilməlidir. Ona həddi və sərhəddə öyrətmək lazımdır övladı. Qadağalarla olmur. Bütün dünyada cinayət qadağandır da, yəni olmaz. Amma bəyən bununla statistikada cinayət azalıb. Yox. O valideynlər üzərində düşür artıq. O misli. Yenə valideyn. Valideyn kimi yenə cəmiyyətin bir üzvüdür. Yenə onun üzərində düşür. Artıq ailə dəyərinin aşılanması. Cəmiyyətdə insan tərbiyələnməlidir. Ailə dəyərinin aşılanması onun üzərində düşür. Ailə dəyər, ailə institutumuz dağılıb çox. Rəşənə xanım, dəyərlər silinib. Baxın, boşanmalar, efirlərdə mal mülk davaları, bir dənə Allahın bu fincanına görə nə qırğınlar çəkir. Bu qayın arvadı, gəlin, baldızın üzünə az qalıb nələr deyir. Ailə dəyəri dediyimiz budan sonra ailə dəyərindən danışırıq biz. Bəs biraz bax azadlıq verdi Rəşənə xanım. Görürsüz TikTok-u indi. Gənc qızlar, cavan qızlar, yəni nələr edirlər TikTok-da? Ailə dəyəri. İndi bir azadlıq verək, yəni azadlığın çoxluğu anarxiyadır. Bu birinci. Azadlığın da həddi var. Hər bir şeydə. Bəs necə tənzimləyək o azadlığı biz? Təhsil, təhsil. Təhsil, təhsil. Mütləq marifləndirmə, təhsil. Psikoloji durum. Mütləq hər bir valideyn övladın təhsil verməlidir. İlk öncə. Şərait yaratmalıdır. Məsəl üçün, dünki gün erkən nikahı verib ötürməkdənsə ailəyə. Ondan sonra yenə öz yanında böyütüb təhsilin vermək ona önəmlidir. Belə bir anla, qızlarımızı çox ərkən yaşda evləndirirlər, ailə qurdurlar və daha sonra qızlarımız gedib bədbəxt olanda, xəyanət, şiddət görəndə, geri dönmək istəyəndə deyirlər ki, yox, get elə o yoldaşıbın evinə, orada da qal. Yəni, bu bir qadının faciəsi deməkdir. Ciddi bir uçurum var, Nigar xanım. Baxın, bilməyəm, siz mənlə razılaşarsınız yoxsa yox. Ya ultra müasirlər var, xaricdə təhsil filan, ümumiyyətlə düşüncə tamam başqa, ya da yerin həyatın dibində, həyatın girdabında olur. Çox dəhşətli bir uçurum var. Əvvəl orta düşüncə qalmayıb da, silinib. Bizim məsələn, mənim dönəmimdə, mənim oxuduğum dönəmdə ortaydıq da. Hamımız da eyni, hər şey eyni, eyni. Yəni, fərqli belə bir düşüncələr yox idi. Hamı uşağını oxuturmalıydı, hamının evində kitabxanası var idi. Hər kəs ya oğlunu tara qoyurdu, qızı piyanoya gedirdi, skripkaya gedirdi. Yəni, bu formaydı. İndi dəhşətli uçurumdur. Ya ultra müasir və kitab oxuyanlar, 5 dil bilən, 3 dil bilən, ya ümumiyyətlə yazıb oxumağı bacarmayanlar. Hansı ki, biz onları efirlərdə də görürük. Kateqoriyayla da işləmək lazımdır, hansı ki, həyatın dibindədir. O kateqoriyayla da işləmək lazımdır ki, onlar da gedir xaricdə oxuyuruq və onlar Azərbaycanlı olmurlar sanki. Bir çoxu, ya hamıya şamil eləməyək. Artıq bizi tamamilə bu milli dəyərlərdən uzaq, düşüncələrdən uzaq, tamamilə bir Amerikan sayağı, Avropa sayağı bir obraz yaranır və fikirləşdən ki, ayala, bunu mən dünyaya gətir, bu mənim övladımdır. Onlar da gəlir, bizi bəyənmirlər. Bu başqa məsələdir. Və yaxud da həyatın girdabında olanlar, dibində olanlar ki, əri ilə, baldızı ilə, gəlini ilə, efirdə abur bilmirlər, həya bilmirlər, nələrdən, nələrdən çıxılır, desən adı yaz, 5 dənə səhv buraxacaq. Tamamilə razıyam, tamamilə razıyam.